Və Sovban radiyallahu anhudan gələn hədisdə buyurur ki, Allah elçisi sallallahu aleyhi və səlləm dedi ki, qiyamət günü insanlar gələcək və Allah Teala onların etdikləri əməlləri havada uçan toza döndürəcək. Allah Teala onların etdikləri əməlləri havada uçan toza döndürəcək. Və Sovban radiyallahu anhu deyir ki, ya Rasulullah, sıfhum lənə. Onları deyir ki, bizə vəsf elə. Onlar kimlərdir? Nəyə görə belə oldu? Nəyə görə Allah Teala onların əməllərini havada uçan toza döndərir? Təsəvvür eləyin, insanın ömrü boyu yığdığı namazı, orucu, zəkatı, həcci, ümrəsi, sədəqəsi gözünün önündə havada uçan toza dönür. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, onlar sizin dərinizdən olan, yəni sizin aranızda olan qardaşlarınızdır. Və yəxudunə minəl-leyli kəmə təxudun. Və siz gecə namazına qalxdığınız kimi onlar da qalxırlar. Alimlər deyirlər ki, bunlar münafiqlər deyil. Bunlar münafiqlər deyil. Çünki münafiqin qiyamət günü əməli yoxdur. Bunlar tövhid əhlidir, iman əhlidir. Müsəlmanlardır, münafiq deyirlər. Və səbəb nədir? Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, siz gecə namazına qalxdığınız kimi onlar da qalxırlar. Və onlar Allahın haramları ilə baş-başa qaldığı zaman intəhəkuhə, o haramlara asanlıqla düşürlər. Yəni, baxın, təhlükəlidir. İnsanın əməlini puç edən, yığdığın savabın, orucun, zəkatın, namazın, bunların hamısının savabını puç edən əməllərdəndir. Ki, insan cəmaat içərisində hər şey yaxşıdır, namaz, Quran, məscid, amma tək qaldığı zaman, qapını bağlayıb, otaqda tək olduğu zaman Allahın haramlarına düşür.